Salam aleykum əziz gözəl müştərimiz və izləyicilər. Bax göy rəngə çalan hardasa belə o bir 13 paçka, 15 paçka olar bundan. Bir 24-25 kvadrat bundandır. Bu elə ağ rəng var, maloçun rəng. Bundan da hardasa 24-25 kvadrat zat. Sonra bax belə rəngimiz var, laminat. Göstərirəm. Bax belə rüsumka var, görürsüz. Bax belə rüsumkalar var bu laminatlardan. Bax bunlardan var. Kim nə qədər istəsə belə laminat divarımızı görürsüz. Bax belə açıq rəng var. Ağ rənglərdən burada da var. Maloçun rəng görürsüz. Belə. Rüsumkaların göstərirəm, diqqətlə baxın. Kim istəsə laminatımız çoxdur. Ürəyi istəyən müraciət eləsin. Xahiş edirəm videoya like, bəyənmə göndərin. Bəyənmə göndərib paylaşanlar var olsun. İnşallah ki, əməli salih, gözəl insanlar bəyənib paylaşarlar. İndi üstü toz torpaqdır uşaqlar. Ona görə biraz yaxşı çəkin. Bax belə rüsumka da var. Rüsumkalarımız çoxdur, toz torpaqdır üstü. Belə laminatımız var, bir belə sarı rəng. Kim istəsə skrin eləyib atıb ox işarəsinə göstərsin, verəcəyik.